Adam deyir ki, gəl əlindən tutaq, nələr varsa arxada qalsın, ha, bərabər qabağa gedək. Gözəl bir şeydir. Yəni, mən sən bu qədər sevən ikinci bir insan indiyəcən görməm. Düz deyin, gəlin bir adam görmüsən ki, bunu sevən. Həm da, Elgiz, hətta mən adamın sevgisindən danışım sizə. Adam axı acıq elədi, efirdən çıxdı, getdi günə. O gedəndən sonra gedib arxada gözləyib ki, mən çıxım. Axı, mən demişdim ki, mən sizi yaraşdırmıram. Bu gözləyib, mən çıxım. Mən çıxanda yaxınlaşdı mənə. Dedi, siz məni tanıyırsınız. Dedim, təbii ki, tanımıram. Bəs onda deyir, niyə məni yaraşdırmadı bu arxada? Hayda. Düzdür, yaraşdırmamaq üçün tanımaq lazım deyil. Tanımadan da belə baxıb, vizual görünüşdən yaraşdırmamaq olur. Yenə o fikirinizdəsiz? Yaraşdırmamaq da. Valla, indi mən ucu afət üstə gedəcəm. Kim mənə cür qınır qınasın? Yox, qınamaq sohbəti. Mən afət üstə, afət buradan yox deyir, oradan qol qaldırır oynayır. Buradan deyir ki, get, sonra gəlir deyir, kolleksiyanı yığır oradan, əlini adamı baltalayır. Sonra deyir ki, mən yox demədim ki. Zülfiyə xanım, kişilər rola girə bilirlər qadınların yanında. Ay, sağ ol, afət, mən bayaq. Mən də elə həmçinin. İndi kimlə baxın, şu düşsün. Mən ürəyimdə Ürəyimdə kim varsa... Amma mən səbirdən söz deyim, o kişi o rola girmir, olduğu kimidir. O həqiqətən də sən rola girmir, amma davranışdır. Bax, sən dünən şoka düşmüsən, yenə etibar eləyirsən ki, nə bilək. Da danışdı da yazdı. Danışdı, o da çoxdan... Da bunun hamısını danışdı. Dedi ki, belədir, belə oldu, belə oldu. Anqət xanım, siz o insanı tam araşdırmışsınız səgər. O insanı araşdırmışsınız sevgisi. Amma əsas məsələ, sən dediyi o eləyəcək, Elman, yoxsa yox? Eləmir. Sadəcə efirdən sonra, burada qonaqlarımız bilmirlər, bugün efirə qoşulanlar yəqin ki bilmirlər, amma özət göstərdilər. Yəni, tək deyə bilərəm də yəqin ki. O icazə niyə istəyirsən ki? Yox, dünənləri çünki biraz problem yaşadıq orada ki, niyə dedin, nə bilim, mən sənə onu demişdim, niyə dedin, sən niyə dedin, sən ona görə istəmirəm, yəni icazəsiz olsun. Jurnalistə söz deməyəm. Afidə söz deməyə olar. Jurnalistə söz deməyəm, sir verməyəm. Özə xəstəyəm. Orada qızdırmalıyam. Söhbətə gedir ki, istəyir öz haqqında mənə danışsın, mən də onu soğuq-soğuq tutdum. Yəni, şok vəziyyətdə girdim şəhəri, gördünüz də, yəni, reaksiyamı gördünüz. Yəni, Elman bəyin keçmiş həyat odaşı, yəni, Zülfiyyə xanım bilirsiniz də, yəni, buradakilər bilirlər, xərçəng xəstəsidir, yataq xəstəsidir. Xərçəng xəstəsidir də, yəni, Allah şəfa versin. Mən təklif elədim ki, dedik, mən getmirəm onun yanına, illərlə ayrılmışam. Mən təklif elədim ki, sadəcə, belə deyək, əgər bizdə nəsə alınacaqsa belə, gedib ondan halallıq almaq lazımdır. Gedib ona baş çəkmək lazımdır, xəstə ziyarəti kimi. Ən azından övladın, nəvəvin, anası və nənəsidir. Dedik, mən getmirəm, mən ödüm, getmirsənsə, məsələn, yox deyirəm, çıxdı, getdi. Gelməmişdim, bayirdə gözləyəm. Yəni, fikrimizdə dəyişikliyi var. Yox, yox, mən fikrim tutdu. Mən sənə yox deyirəm, dedi. Afət dedi ona ki, mən sənə yox deyirəm, niyə xəstə yoldaşımın yanında mənə aparmırsan? Amma sonra dedi ki... Sən apar da, iki qadın söhbət eləsin də. Sonra dedi ki, efirdən sonra dedi ki, sonra getsin də. Mən onu tanımıram ki, harada yaşayır. Sonra dedi ki... Harada yaşayır qadın, bir dəqiqə. Kaçmazda yaşayır. Gedin də qoşalaşın bir müzik. Aparırsan, qoy geçsin, iki qadın söhbət eləsin. Hə, aparır. Aparır. Vəssalam, alqışlayaq. Afət, gedirsən Xaçmaza. Afətin rəyəm. Hə, gedirsən Xaçmaza. Sən, siz də gedirsiniz. Afət xanım, subota... 6-cı gün, şənbə günü mən gedirəm Xaçmaza, konsultasiyalara, Tofiqoğlu klinikasına. Elə maşın da var. Sizi də apararam. Öz məmniyyətdən. Orada da bir çəkiliş elə, istəsə qadın. Belə, yəni çoxdur, kamera ilə zadından getmə heç. İndi mən bir şey deyəm, Elgiz bəy. Bəyəm, Afət xanım elə, bir düzəyə mən də bir yaxt dedim ki, araşdırmaq lazımdır. Elə hər istəyən adamın ailəsinə gedib onun həyat yoldaşını danışır. Niyə o ailəsini qoşmur yox tərəfə? Nəcibə xanım, baxın situasiyaya. Burada vəziyyət başqa cürdür axı. Deyir, xəstədir, xərçəng xəstədir. Burada xəstə olduğuna görə də. Biz xəstə ziyarətinə gedirik sadəcə. Afət xanımla getdim də, gelmədim də, mən içəri girməyəcəm. Aha, bir dəqiqə özür dilerim. Evi göstərəcəm, Afət xanım. Ha, evi göstərəcəm. İçəri girməyəcəsin. Yox, yox. Eylül, niyə sən onu çalışacaq? Qaynanam öləndə, bir ay bundan qabaq, 40-a getmişdim. Qoymadılar. Kimdir mən onu? Girdim çay qoymuşdum. Çıxdım, gəldim. Sabahçı gün mən də xəstələsin, belə yerini bilən adamdır. Belə, mən məsələn, özünə hörmət qoyduran adamdır. Ciddi adamdır. Ciddi adamdır. Bəli, bəli. Nə istədiyini çox gözəl bilir. Bax, indi mən sizə bir söz deyim. Elman üçün o qədər zəng eləyən var ki, xanımlar talib çıxırlar ona. Yox, istəmirəm, Afət xanımdan başqa heç kim. Amma görsək ki, o deyir ki, mən Afət istəyirəm, başqa heç kim istəmirəm.
Yani sen bil ki, sen ona yok desem, o evlenir. Evlenmeyecek. Mikrofondan, necə? Çıb gedirdim, bu Afet Hanım'ı şeyde gördüm, ekranda sonra kaydım da. Hara gedirdin? Ne bileyim, Sibir. Rusya'ya? Yok, Rusya'ya. Ha, Türkiye'ye? Üzöyle gedirdim. Üzü oyanda hara üzüklər var, şərq var. Yəni baxırda şimal tərəfə duran var. Çinə, Çinə gedirmiş. Dostlarım var orada. Dostları var Çin. Məsələn, əgər sizin izdivacınız pozulubsa və xanımınız xəstədirsə, Afət xanım nə qədər düzgündür onunla danışmaq, onun hissləri biraz... Nə bilim, onun hissləri də düşür. Heç rəva bilmir. Onun hissləri irdiqam edməcə. Biz bütün hisslərini öldürüb onun. Demək olmaz. Sevgi hissləri qalmayıb. Ayrılıblar. Övladın atasıdır da. Artıq o qadının öz həyatı vardı, öz həyatını yaşayırdı, o da öz həyatını yaşayırdı. O qız qadının ürəyində nə ola bilər? Qonşularını da tanıyır amma. Mən 5 il qaldım. Qısqancılıq hissi mi? Tək tanı var. Qısqancılıq hissi. O xanım da xəstədirsə, və təzədən o hisslərini oynatmaq, nə bilim onunla gedib görüşüb, onu biraz yenidən... Orada yaxşı şeylər heç nə eşitməyəcək. Nə bilim, hisslərini oynamaq düzgün deyil. Mən belə başlayacağım, yenə özü biləməz. Ciddi xarakterinə görə bir-birinə uyğunlaşma həqiqətən də var. Belə biraz, mən xərçəngi çox istəyirəm, ona görə də biraz mənim xətirimə dəyidiyə. Başa düşəməm, xərçəng xəstəsində niyə ay ölür ha? Bəlkə normal insan olur ki. Yox, ölmür. Mən də xərçəng oynamaq deyirəm, xəstəliyinə görə mən işləmədim. Yox, yox, xəstədir, onun gedib hissləri ilə oynamaq nə olur ki? Nə baş verir? Həssaslığa görə deyil. Heç bir həssasad olmur, tadı güclü olurlar. Valla həssasad olmurlar. Xərçəng xəstəliyinə qalır. Zülfiyyə xanım, siz hər bir qadını... Yaşayan qadınlar ki var ha, çok güclü olurlar. Zülfiyyə xanım, siz hər kəsi özünüzdən bir şey. Ama Zülfiyyə xanım, tamam, siz öz praktikabızdan danışırsınız. Yaşayırsınız, hər kəsi özünüzdən bir şey. Siz güclü qadınsınız. Hər bir qadın o xəstəliyə tutulub, eyni bir xarakterə malik ola bilməz. Eyni bir gücə malik ola bilməz. Biz bilmirik axı o xanım necədir. Bəlkə o da güclü xanımdır. Mən də bilməkdən deyirəm, yəni o dərəcədə mən elə başa düşürəm ki, yəni 5 ildir ayrılıblar. Amma rayonda yaşayan bir xanımdır. Mən elə gəl ki, bu lab gedib onunla tanış olsa da burada bir şey yoxdur. Amma mən bir başqa şey deyim. Gəlin o xanımın xəstəliyini müzakirə eləməyək. Əgər ola bilsin ki, xanım bizə baxır və bu bunun xətrinə dəyə bilər, xoşuna gəlməyə bilər. Gəlin onun xəstəliyini müzakirə. Adam ayrılıb, gəlib, talib çıxıb. Bəyənir, bəyənmir, hansı səbəblər gətirir, görmək istəyir, necə eləyir, o öz aralarında ola biləcək. O xanımın Allah şəfasını versin, xəstədir, normaldir. Yəni onu biraz o tərəfdən, o zəif yerindən onu müzakirə eləməyək, məncə. Amma yenə də deyirəm, bütün hamı sizi çox yaraşdırır bir-birinizə, afər. Mən yaraşdırmıram. Siz yaraşdırmırsınız. Siz doktor, Leyla doktor, buyurun. Əslində, xasiyyəti çox belə oturmuş bir insana oxşuyur. Afət xanımı sadəcə istəkləri biraz elə bir başqadır. Çözə bilməmişəm. Yeniyən verilişdə. Hələ Afət xanımı çözə bilməmişəm. Çözə bilməmişəm. Heç onu deyəsəm. Mən 18 il işləm, heç mən çözə bilməmişəm. Keçən dəfə Afət xanımı bir söz dedim. Dedim ki, Safiyə Laranı hamımız tanıyırıq. Onun yoldaşını heç kim ona yaraşdırmırdılar. Amma onlar bir şərəfli yol keçdilər bir yerdə. Əlbəttə. Və mənə elə gəlir ki, görünüş önəmli deyil. İndi zərfət bir tərəfə, mən sizə deyim. 18 ildə Afət mənim yanımda çalışır. Daha biz bir yerdə çalışırıq. 18 yox, az. 15 il olar. 6 il buradan. 16 il. Hə. Az zaman deyil, 16 il az zaman deyil. 14 ildir də mən tanıyıram, Afət hələ çözməm. Mən sizə deyim ki, o çox yaxşı xarakterli insandır. Ona şübhəm yoxdur. Onun çox qəlbi təmizdir, ürəyi çox təmizdir. Ona görə də vurulmuşam, Ərgiz mənim ona. Ona görə vurulmuş, düz eləmişsiniz. Düz eləmişsiniz. 16 ildir tanıyırsan. Həyat yolda. Sən televiz orada. Televizdən görəndə... Yox, düzgün demirsən axı. Məqsədlərim başqadır. Tanıyır, tanıyır. Erman, gedək ki, xaçmaza gələk, sənə məqsədlərim başqadır, mən bilirəm. Aaa, nədə o məqsədlər? Deməyim də, xaçmaza gedək, gələk, danışarım. Afət xanım istəmirəm burada. Havasını yerləşmək üçün. Afət xanım özü nəsə bilir, yəqin ki, ona görə də dalınca gələk. Ulaq atı, yox, deyir, onun başqa məqsədi var, nə məqsədi var? Deməyim də, heç nə yaxşı, indi deməyim. Qalsın, deməyim. Bu bizə bir dedə, niyə demirsən, de biz işimizi biləyək də. Demirsə, qoy, yəni o məqsəddə... Bilirəm ki, mövzu uzanacaq, mövzu uzanacaq, suallar gələcək. Yəni, çünki özün də şübhə... Məsələn, variantlar nədir? Evli maşını var, ələ keçirmək istəyir. Evli maşını yaddan çıxartsın, onsuz da o ev maşın... Ona görə gələnlər məni istəyirlərsə... Bir dəqiqə, sakit ol. Qapıdan içəri girməsinlər. Və maşını kim sürəcək sən evlənəndən sonra? Özü. Ərin ola ayıb deyil, sən maşını sürəcək. Ərin də maşın olsun. Aaaa! Biz maşını sürəyib deyil.
2 ova götürdük afət maşını sürəcək. Elə şey olar. Yox, 2 oturacaq afətin yanında afət. Olar ki, nəzəri töküləcək. Olar maşın. Əgər o maşını sürməlidir ki, əgər o kişi o maşını almayıbsa, niyə sürməlidir ki? Tutaq ki, alıbsa xanımın yanında utanmayacaq. O kişi utanmayacaq ki, arvadın maşını sürəcək. Ha, niyə utanır ki? O da onun üçün başqa ailədirlər. İndi onun maşını var, kişinin maşını yoxdur. Baxın. Mən çox gülərəm ki, kişi oturub qadının maşını sürüb kişi oturub maşını. İstər maşını kişi alsın, istər qadın alsın. Əgər ailədirsə, ailədə mülk dağılsın, mülk ayrılıq olmalıdır. Əlbəttə yox. Mən sevmədiyim belə fikirləri... Əgər o ailə birgə nikahda qazanıbsa ayrılıq olmalıdır. Onun dəxni yoxdur. Yoxsa mən maşın qazanım, gəlsin mən. Ailədə mülk ayrılıq olmalı deyil. Təkrarlayayım bir yoxdur. Kişinin malı mülkün yemək olar, kişinin maşını sürmək olar, evində o qır qızılını aldırmaq olar. Amma kişi yetim, bir dəfə arvadın maşını sürsək. O sənin də cəcəyiz aparırda. O düzgün deyil, o ayrımçılıqdır. Xeyr, kişi malı qazanır ki, ailəsini saxlaya bilir. Bəlkə nə bilirsiniz, kişi birazdan sonra o maşından da bahalı maşın alacaq. Kişi malı qazanır ki, ailəsini, həyat yoldaşını saxlaya bilir. Amma qadın qazanır ki, birdən nəsə həyatı almaq, öz ayaqlarının üzərində durmağı bacarır. Amma deyim ki, xalqın kişi gəlsin, mən ona evdə verim, maşını da verim. Belə bir həyat yoxdur. Bizim ailəmizdə yoxdur, bəlkə kimsə qəbul edir. Bəli, Pərvanəyə mən alqışlayıram ürəyə. Çünki bir çox kişilər indi soruşurlar qadından ki, evi var, maşını var, aha, üzməli şəhərdə. Belə çıxır ki, o kişinin maşına görə görəcək. Mənə sualı, sualı mənə ünvanlayırsınız. Mən lakonik cavab verim ki, mənim yoldaşım özü maşın olduğuna görə, yəni mənim ehtiyacım yoxdur. Amma elə onu deyəcədim. Bəli, yoldaşım nə olur ki, maşını xarab olur. Hətta bu gün mənə dedi ki, sən maşının ustaya getməlidir, mənim maşınımı sür, mən taksi ilə gedərəm, sən mənim maşınımı sür. Sürmədi maşını? Yox, yəni ki, mən onun olub maşını sürəm, o mənim maşınımı sürür. Mənim maşınım xarab olur, mən İlqar maşınla gəlmişəm, o başqa. Onun öz maşını var. İlqar da sizin maşınızı sürsə dünya dağılar. Yox, heç bir dünya dağılmaz. O bizim birgə qazandığımız əmlak deyə. Biri də var ki, mən adamın heç nəyi yoxdur, mənim hər şeyim var. Gəlir hazıra nazir oturur, hələ maşını da əlimdən alırsın. Abi yazıq nə yoxu görsün ki yazıq. Hələ bu, indi bir gələcək göstərək. Səni şoka salacaq axırda o, mən sən deyirəm.